Salam, hörmətli müəllimlər. MHM kitabından limit bölməsinə aid olan test tapşırıqlarının izahına baxa. Əgər videodan yararlanırsa kanala abunə olmağı, videonu bəyənməyi unutmayaq. Fikirlərinizi də rəy bölməsində gözləyirəm. Bundan başqa bizim ödənişsiz WhatsApp qrupumuz var. Buyurub burada qoşula bilərsiniz. Test, bütün testlər limitə aid olan bütün testlər izah olunub. Test 6-dan davam edirik. Birinci nömrəli tapşırıq limit, yəni digər izahlar kanalda var limit bölməsinə aid olan test tapşırıqlarından. 1 bölünsün x, 3 üzərində 1 bölünsün x-in limitini hesablayın. Baxın, baxırıq ki, bu nədir? Görkəmli limiti. Nəyəyərik? A üstü, məsələn, n. B üstü n-i biz necə yazırdıq? A bölünsün b üzərində n yazırdıq. Bunu qaydaya əsasən, mən də bunu belə yazaram. 3 plus x bölünsün 3, üzərində yazaram 1 bölünsün x bərabərdir. Bunu silək. Demək, olacaq onda limit x 0-a yaxınlaşdıqda 1 üzərinə gəlinsin 3-də 1 x üzərində 1 bölünsün x. Bu görkəmli limitdə hazır görkəmli limit. Limit x 0-a yaxınlaşanda deyirdik ki, 1 plus x üzərində 1 bölünsün x nəyə bərabərdir? Y-yə bərabərdir. Ona görə də bunu nə yazacağım? Y üzərində 3-də 1 yazacağım. Bu da eləyəcək 3-cü dərəcədən kök altında y. Doğru cavabım olar burada. C variantı. Keçək 2-ci nömrəli tapşırığa. Limit x pi bölünsün 3-ə yaxınlaşır. Tangens üzərində 6x, tangens üzəri 6x çıxsın 27, bölünsün tangens üzəri 4x, minus 9. Pi bölünsün 3-ü yerinə yazıram. Pi bölünsün 3-də tangensimiz alır, yəni 60 dərəcədə 3 alır, kök altı 3 alır. Üzərində 4 olanda 9 çıxsın 9, burada da 27 çıxsın 27, yəni baxırıq ki, 0 bölünsün 0 qeyri-mənəni alır. Nə inirdik burada? L'Hopital qaydasına istifadə edirik. Bəs L'Hopital qaydası nə idi? Sürət və məxrəcin ayrı-ayrıqda törəməsinin tapılması idi. Limit x yaxınlaşır pi bölücə. Onda törəməsini taparam. Burada eləyər 6 tangens 5x. Burada da eləyə vurulsun. Mürəkkəb bir funksiyada 1 bölünsün kosinus kvadrat x də aşağıda. Burada isə 4 tangens 3x vurulsun 1 bölünsün kosinus kvadrat x eləyər. Bunlar gedər. Bunlar da ixtisar olar 2-3-ə. Pi bölünsün üçün də artıq gətirib yeni yazaram. Pi bölücə də kök altı 3-dür. Və qiyməti də olar pi böl 3-də burada hətta bunları da aparaq qalsın. Sadəcə olaraq tangens kvadrat x limit x pi bölünsün 3-ə yaxınlaşır. Bundan sonra hesablayaq. Burada da 3 vurulsun 3 eləyər nə? Aşağıda bir də 2 var idi. Bölünsün 2 bərabərdir. 9 bölünsün 2, yəni 4.5. Doğru cavab olar 4.5 C variantı. 3-cü sual. Limit x yaxınlaşır pi bölü 2 sinus kub x çıxılsın 1 bölünsün sinus kvadrat x çıxılsın 1. Gətirib biri pi bölü 2-ni yerinə yazdıqda sinus pi bölü 2-də bilirik ki 1 alır, 1-in kubu da 1 eləyir. Yəni 1-dən 1 çıxardaram, aşağıda da 1-dən 1 çıxardaram. 0 bölünsün 0 qeyri-mənəni olsa da bunun limitini hesablaya bilirik. Necə idi? L'Hopital qaydası, yəni sürət və məxrəcin ayrı-ayrıqda törəməsini tapırıq. Limit x yaxınlaşır pi bölü 2. Burada deyirik ki, 3 sinus kvadrat x vurulsun kosinus x bölünsün 2 sinus x kosinus x. Gətirib indi yenə pi bölünsün 2-ni yazdıqda 0 bölünsün 0 qeyri-mənəni yarandığına görə bir dəfə də L'Hopital qaydasını tətbiq edirəm. Bilirsiniz ki, L'Hopital qaydasını yəni biz o vaxta qədər ki davam elətdirə bilərik ki, yəni yəni 0 bölünsün 0 qeyri-mənəniyə alınmasın və yaxud da burada indi sadələşdirmə də apara bilər. Necə? Sinus x-nə, bu sinus x apararam. Burada qalar, demək, 3 bölünsün 2 sinus 2x. Aşağıda da olar 2 kosinus x. Bu olsun belə. Sonra indi törəməsini tapıram. 3 bölü 2 vurulsun 2 kosinus 2x. Sinus 2x-in törəməsini tapdım. Burada da 2 sinus x mənfisi ilə. Biz burada hətta bunları da apara bilərdik. Burada sadəcə baxın bu anlayış qalacaq. Heç buna ehtiyac yoxdur.
Baxıram ki, yəni yenə də törəməsini tapıb olacaqdır. Kosinuslar gedir, sinuslar gedir. Qalır burada 3 böl 2 sinus x. Belə qaldı. Və pi bölünsün 2-ni də yerinə yazanda sadələşdirdi. Yəni törəməni tapmağa ehtiyac qalmadı. Bu da eləyir 3 böl 2, yəni 1,5. Yəni cavabları onluq kəsir şəklində verilib deyə 1,5 yazdım. Doğru cavabım D variantı. Amma sadələşdirmədən sonra da baxacaqdır ki, məsələn 0 bölünsün 0 germiyə nə alınırsa, Loftal qaydasını bir dəfə də tətbiq eləyə biləcəkdir. Kosinus kub x üzərinə gəlinsin 1. Burada da kosinus kvadrat x çıxılsın 2. Kosinus x çıxılsın 3. Gətirib pi-ni yerinə yazsaq, baxın, burada pi-də alınır 1 çıxılsın. Üstə gəlsin ki, çıxılsın 3. Burada da mənfi 1 plus 1. Yəni, 0 sürətdə, məxrəcdə də 0. 0 bölünsün, 0 qeyri-müəyyənliyə alındığı üçün nə edirik? Loftal qaydasını tətbiq edəcəyik. Demək, yazacağım ki, limit x pi-yə yaxınlaşdıqda mənfi 3 kosinus kvadrat x vırılsın sinus x bölünsün mənfi 2 kosinus x vırılsın sinus x üstə gəlinsin 2 sinus x. Törəməsini tapdım sürət və məxrəcin. Sonra nə edirəm? Hələ gətirib pi-ni yerinə yazmamışdan qabaq biraz sadələşdirmə aparaq. Buradan kosinus mənfilər getsin, amma belə getməsin də bir dəqiqə əvvəlcə çıxardaq. Burada çünki çıxmaq var. Mənfini çıxardıram, bir də sinus x-i çıxardıram, bir də sinus x-i çıxardıram. Qalır burada 3 kosinus kvadrat x. Burada da aşağıda da qalır mənfi, bu 2 idi də deyəsəm. Burada da 2 sinus, bu x-i çıxartdıq qaldı, 2 kosinus x üstə gəlinsin 2. Bunlar getdi. İndi pi-ni gətirib pi-ni yazıram. Pi-ni yazanda kosinus pi-də mənfi 1 alır. Kvadratı da müsbət 1 eləyəcək üçün sürət alındı 3. Burada da mənfi 2 üstə gəlinsin 2. Baxaq, görə burada nəsə düz gəlmədi. Demək, sinus x-i çıxardırıq. Burada 2 alınır. Hə, burada minus olmalıydı çıxartdığıma görə. Mənfi 2-ni çıxartdığıma görə. Mənfi 2, minus 2, bu da eləyəcək mənfi 4. Yəni, aldıq ki, mənfi 3 bölünsün 4. Doğru cavabı mənfi 3 bölünsün 4 C variantı olar. 5-ci sual. Limit x 1-ə yaxınlaşdıqda x kub çıxılsın 1. Burada da x üstü 4 üstə gəlsin. 3x minus 4 limitini hesablayın. Bərabərdir. 1-i gətirib yerinə yazıram. 1 çıxılsın 1. Aşağıda da 1 üzərinə gəlsin. 3 çıxılsın 4. Yəni 0 bölünsün 0 qeyri-müəyyənliyə alınır. Nə edirik? Loftal qaydasından istifadə edək. Sürət və məxrəcin törəməsini tapıram. 3x kvadrat. Burada da 4x üstü 3 üstə gəlsin. 3 limit x 1-ə yaxınlaşır. Bərabərdir. 3 bölünsün, 4 üstə gəlsin. 3, yəni 3 bölünsün, 7. Doğru cavabım C variantı. 4-ə yaxınlaşır. Kök altı x üstə gəlsin, 60. Demək, 4-ü yerinə yazsaq görə nə olacaq? Burada 2, 62 alınacaq. Burada baxıram. 32 çıxılsın. 4-ün kubu 60. Bunu hesablamalı olacaq. Demək, yazıram ki, burada 4 üstü 3. 4-ün kvadratı eləyir 16. Çıxılsın 1. Üstə gəlinsin 1. Bərabərdir. 62 bölünsün. 16-dan 1 çıxardıram 15. 4-ün kubu 64-dür. Üzərinə də 1 gələrəm. Kök altında da burada belə qalar. Bərabərdir. Burada hesablama aparacağım kalkulyatorla. Demək, burada kök altında elədi 961 və 961-dən də bir riski kökdən 31 çıxır və burada da eləyər 2. Doğru cavabım 2, yəni B variantı olar. 7 nömrəli tapşırıq. Limit x yaxınlaşır 81-ə. Kök altında x çıxılsın 9. 4-cü dərəcədən x çıxılsın 3. 81-i yerinə yazsaq, yenə də görürük ki, məxrəcdə 0 alındı, sürətdə də 0 alındı. Nə edirik? Loftal qaydasını tətbiq edirik. Limit x 81-ə yaxınlaşdıqda. Burada olacaq, sürətdə olacaq 1 bölünsün 2 kök altında x. Aşağıda da olacaq 1 bölünsün 4, 4-cü dərəcədən x üstündə 3 kök altında. Bərabərdir. İndi qiyməti yerinə yazaram.
1 bölünsün, 2 vurulsun, 9 yuxarıda alınır. Aşağıdan alınır. 1 bölünsün, 4 vurulsun. 81 üç üstü 4'dür. Bunları aparsaq burada da aşağıda 27 qalar. İndi 1 bölünsün 18. Burada da yazıram ki, qarabaqsa 4, burada da 27. Bununla bunu 9-a aparsaq burada 2, burada 3 qalar. Bununla da bunu aparsaq burada da 2 qalar və 2-ni 4-ə vursam eləyər 6. Doğru cavab 7-də A variantı. Keçək 8 nömrəli tapşırığa. Limit x yaxınlaşır pi bölüçə. Sinus x vurulsun kosinus x bölünsün kosinus x minus pi böl 3. Baxırıq ki, kosinusda məxrəcdə yerinə yazıram. Pi bölüçüdən pi bölü çıxardıram, 0 eləyir. Kosinus 0-da da 1 alınır. İndi sürətimə baxıram. Sürətdə də pi bölünsün 3 sinus, pi bölüçü neçədə? Yəni, pi bölüçü 60 dərəcədədir. 60 dərəcədir. Sinus 60 dərəcədə də kök altı 3 bölünsün 2 alır. Kosinus 60 dərəcədə 2-də 1 alır. Bunlar da bir-birinə vuraraq kök altı 3 bölünsün 4 alır. Doğru cavabım olar B variantı. Keçək 9 nömrəli tapşırığa, rəngi dəyişim. 9. Bir az da tündləşdirəm. 9-da nədir? Limit x yaxınlaşır 0-a. 2 üstündə 2x üstə gəlsin 3, çıxırsın 8. Burada da 2 üstündə x üstə gəlsin 2, çıxırsın 4. 0-ı yerinə yazsaq görək nə olur? 0-ı yerinə yazıram. 2 üstü 8 çıxırsın 8. Burada da 4 çıxırsın 4. Yəni, baxdıq ki, 0 bölü 0 qeyri-müəyyənliyi arandı. Nə edirdik burada? Yəni, törəməsini tapırdıq. Sürət və məxrəcə arayaqda törəməsini tapacaq. Burada olacaq 2 üstündə 2x plus 3 olduğu kimi qalır. Yəni, a üstü x-in törəməsini tapıram. Vurulsun, elin 2 və bir də 2x plus 3 özü törəməsini tapanda burada da bir dənə 2 yazırıq. Limit x yaxınlaşır 0-a, bunu da yazmalıyıq. Bölünsün. Yenə də aşağıda da x plus 2 vurulsun, elən 2 yazaram. Amma burada x plus 2-nin törəməsi 1 elədiyi üçün daha qarşıya 1 yazmadım. Bu elən 2-lər getdi. İndi 0-ı gətirib yenə yazsaq nə alırıq? 2 vurulsun, 2 üstü 3, 8. Burada da 2 üstü 2, 4. Nar da gedər, qalar nə? 4. 9-da doğru cavabım olar A variantı. Keçək 10 nömrəli tapşırığa. Limit x yaxınlaşır y-ə. Burada y bir ədəddir. X üstü 3 minus y kubu. Dəyişən x götürürük, yəni. X, y kvadratı. Bərabərdir. Baxıram ki, y-i gətirib yerinə yazanda y kub çıxılsın y kub. Burada da y kub çıxılsın y kub. Yəni 0 bölü 0 qeyri-müəyyənliyi yandı. Bunun nədir? Törəməsi var və L'Hopital qaydasından tətbiq etməklə neyniri hesablayırıq. L'Hopital qaydasını tətbiq edəcəm. Yəni sürətin və məxrəcin törəməsini tapacağam. Amma nəyə görə törəməsini tapacağam? X-a görə törəməsini tapacağam. Çünki burada x y-ə yaxınlaşır. Y-i bir ədəd kimi düşünürük. 3x kvadrat sürətdə olur. Məxrəcdə nə olur? X-a görə törəməsini tapıramsa, y burada əmsal kimidir. Vurulsun 2x. Çıxılsın. Burada yenə də y kvadrat burada ədəd kimidir. X-in də törəməsi 1 elədiyi üçün bu şəkildə törəmə alınır. X yaxınlaşır y-ə. İndi x gördüyüm yerə y-i gətirib yazıram. 3y kvadratı. 2y kvadratı çıxılsın y kvadratı. Bu da nə eləyər? 3. Doğru cavabım olar A variantı 3 cavabı. Keçək 11 nömrəli tapşırığa. Limit x yaxınlaşır 4-ə. Limit y yaxınlaşır x-ə. Y kub çıxılsın x kubu. Y kvadrat üstə gəlsin 2xy. Çıxılsın 3x kvadratı. Limitini hesablayın. Y, x-a yaxınlaşır. Yenə də burada, baxın, y-mizi dəyişən kimi baxırıq. X-imiz bir ədəddir. Limit x-də yaxınlaşır burada 4-də. Birinci içərdəki limiti hesablayaq. Baxıram ki, x-in kubun gətirib yerinə yazsam. Məsələn, y-in yerinə x yazsam. X kub çıxılsın x kub. Aşağıda da x kvadrat üstə gəlinsin. 2x kvadrat minus 3x kvadratı. Yəni, qısacası sürətdə 0 alındı. Məxrəc də 0 alındı bu limit üçün. Neynirəm? Birinci limit üçün L'Hopital qaydasını tətbiq edirəm. Gəlin, bunu ayrıca tapım, sonra da digərini taparam. Limit y yaxınlaşır x-a.
Törəməsini tapıram. Nəyə görə törəməsini tapacağam? Bu dəfə y-ə görə. 3y kvadratı 2y üstə gəlinsin. Baxın, burada 2x əmsaldır. Və y-in törəməsi də 1 elədiyi üçün 2x qalır. Çıxılsın 1, 0. Yəni 3x kvadratı burada 1 ədəddir. Onun da törəməsi 0 elədi. Gətirib indi y-ə gördüyüm yerə x yazacağım. 3y x kvadrat. Burada da alınır 2x üstə gəlinsin. 2x bərabərdir. 3x kvadrat bölünsün 4x. X-larımız gedir, qalır 4-də 3x. Tapdıq bunu. İndi ikincisini həll edirəm. Limit x 4-ə yaxınlaşırdı. Burada da 4-də 3x qalıb. X gördüyüm yerə 4 yazsam, 4-də 3 vurulsun 4. Bunlar gedər, qalar 3. Doğru cavabım C variantı. Sonra keçək 11-dən sonra gəlir 12 nömrəli tapşırıq. Limit x yaxınlaşır. Deyək, baxaq görək. Aha. 12 nömrəli tapşırıq. Limit x yaxınlaşır pi böl 4. Elə bildim, hansısa nömrəni yazmamışam. 2 kosinus 2x bölünsün. 1 minus sinus 2x. Aha. Baxaq görə burada nə edirik? Aşağıda sadələşdirmə apara bilərəm. Necə sadələşdirmə? Baxın, bunu açsaq, bunu belə aça bilərik də. Kosinus kvadrat üstə gəlin, çıxılsın. 2 sinus x, kosinus x üstə gəlsin, sinus kvadrat x. Bu nəyin düsturudur? Müxtəsərə görə, kosinus x üstə gəlin, çıxılsın. Sinus x-in xaricdən kvadrat düsturudur. Və bu köklə bu kvadrat gedər, nə olar? Modulda çıxar. Yazıram ki, limit x yaxınlaşır pi böl 4 cüt dərəcə olduğuna görə modulda kosinus x çıxılsın sinus x. Burada da yazıram ki, 2 kosinus 2x. Yəni, hələ ki, bundan işimiz yoxdur. İndi bunu silim. İndi nə inirik? Baxıram ki, pi böl 2-yə pi böl 4-ə sağdan yaxınlaşır. Gətirib yerinə yazsam. Pi böl 4-dən sonra gəlir. Düzdür, pi böl 4-ü yazanda hal-hazırda 0 alınır məxərəc. Amma pi böl 4-də məsəl üçün böyük bir qiymət götürək. Kosinus x birinci rübdə bilirsiniz ki, azalandı. Çünki 0-da 1 aldığı halda 90 dərəcədə məsələn 0 alır. Amma sinus x funksiyası artandır. Və kosinus x-dən sinus x çıxardanda, yəni kiçik qiymətdən böyük qiymət çıxardanda mənfi ədəd edəcəkdir. Ona görə mənfi vurub çıxardım. Sinus x minus kosinus x. Burada da limitimizi yazaq. 2 kosinus 2x-i də burada yazdıq. İndi buradan ağaraq. Burada isə 2 kosinus 2x-i sadələşdirmə aparacağım. 2 kosinus 2x-i çünki 0 bölünsün 0 qeyri-meyənlə alınır. L'Hopital qaydasından da istifadə edə bilərsiniz və yaxud da sadələşdirmə apara bilərik. Məsələn, 2 vurulsun, bunu yazaram sürəti, kosinus x minus sinus x vurulsun, kosinus x plus sinus x. Burada limit sözü də var, yadımdan çıxır. İndi burada da x pi bölünsün, 4-ə yaxınlaşır. Sinus x çıxılsın, kosinus x. Baxın, bununla bu gedir, amma burada mənfi 1 qalır da, bunu unutmayaq. Bərabərdir. Mənfi 2-ni qarşıda yazıram. Limit x yaxınlaşır pi böl 4-ə sağdan. Burada olur kosinus x üstə gəlinsin, sinus x gətirib yerinə yazacağım. Pi böl 4, bilirsiniz ki, 1 bölünsün, kök altı 2 alınır və burada da olar mənfi 2 vurulsun. 2 kök altı, demək 2 dənə kök altı 2-də belə bu şəkildə. Bu da olar, mənfi 4 bölünsün kök altı 2. Belə cavablar veriliklə, məxrəci irasyonluqdan azad eləsək, mənfi 2 kök altı 2 cavabını almış olarıq. 12 nömrəli tapşırıqda olar, B variantı doğru cavabımız. Keçək 13 nömrəli tapşırıqa. Limit x yaxınlaşır pi böl 2-yə soldan. Üzərində mənfi yazılması soldan, plus yazılması isə sağdan deməkdir yaxınlaşmanın. 2 kosinus x bölünsün 1 minus sinus x. Yenə də eyni qaydadır. Və yaxud da ki, yəni sürət və məxrəcin aralıqda törəməsini tapa bilərsiniz. Məsələn, pi böl 2-yə gətib yerinə yazanda sürət də 0 eləyir, məxrəc də 0 eləyir. Aralıqda törəməni tapıb o cürdə şəkildə də yanaşa bilərsiniz təbii ki də. Sadələşdirmə də apara bilərsiniz. Gəlin burada da törəmə yazaq.
Törəmə tapsaq, amma burada soldan sağdan yaxınlaşma məsələsi var. Sadələşdirmə aparacağım ona görə. Bunu da yenə də yazıram 2. Buradan yazın. Limit x yaxınlaşır pi böl 2-yə soldan. Baxın, yenə eyni qaydadır. Burada da bunu açsaydı sin x-i da necə aça bilərik? 2 sinus x bölünsün 2, kosinus x bölünsün 2 kimi yazsaq. Aşağıda qalır kosinus x böl 2 minus sinus x böl 2. Yenə modulda yazıram. Çünki kvadratdan kök gedir. Yəni, 10-cu nömrəli ilə eynidir. Eyni tip sualdır. Yuxarıda isə yazıram 2 kosinus x böl 2 minus sinus x böl 2. Burası kosinus, yenə deyirəm, türəmənin tapa olardı. Üstə gəlsin sinus x böl 2. Bərabərdir. İndi baxaq görəs, pi böl 2-yə soldan yaxınlaşanda nə vəziyyət olacaq? Pi böl 2-ni gətirib yenə yazan pi bölünsün 4 eləyir. Və pi bölünsün 4-dən də daha kiçik qiymətlərdə kosinusumuz sinusumuzdan böyükdür. Ona görə bu olduğu kimi çıxacaq üçün bunları birbaşa aparıram. Sonra da qiymətdə gətirib yenə yazıram. Pi bölü 2-ni gətirib yenə yazıram. Kosinus pi 2-də eləcə 1 bölünsün kök altda 2. Üstə gəlinsin 1 bölünsün kök altda 2. Və qarşıda da bir dənə 2 var. Eləcə 4 bölünsün kök altda 2. Və bu da 2 kök altda 2 eləyər. Amma müsbəti ilə. Doğru cavabım olar C variantı. Yuxarıdakində məhsalındır. Aşağıda isə müsbəti. Keçək 14 nömrəli tapşırıqa. 14-də limit x yaxınlaşır pi-yə sağdan sinus x bölünsün 2 vırılsın 1 plus kosinus x bərabərdir. Limit x yaxınlaşır pi-yə sağdan sinus x bölünsün 2. Bunu yazıram ki, 2 vırılsın kosinus kvadrat x bölü 2. Niyə belə yazdım? Baxın, 1 plus kosinus x. Bu, dərəcə aşağı salmaq üstünə görə nədir? 1 bölünsün, 1 plus kosinus x bölünsün 2-dir. 1 plus kosinus x var idi. Burada bir dənə 2, məxrədə də 2 açıb, bunu üstünə yığdım sadəcə olaraq. Bu hissəsi bilirsiniz ki, yəni artıq trigonometriyə keçildiyinə görə sadələşdirmə, yəni bu hissəsi trigonometriyə bölməsinə aid olan bir işləmdir. Biz sadəcə burada limitə baxırıq. Yəni ona görə sadələşdirmə haqqında çox ətraflı demirəm. Bərabərdir. Yenə dama göstərdim. İndi burada modulda çıxacaq. Limit x, pi y yaxınlaşır sağdan. Sinus x-a dəymirik. Sürətdə qalsın hələ ki. Burada isə nə yazaram? 2 kök altda 2. Bunu da kosinus x böl 2 modulda. İndi baxaq. Pi bilirsiniz ki, 180 dərəcədir. 180 dərəcəni 2-yə bölürəm 90-ı alır. Kosinus əslində 90-da 0 alır. Amma sadəcə nəyə baxmalıyıq? 90-ı aşdıqca nə olur? Kosinus 2-ci rübə düşür və 2-ci rübdə də mənfidir. Yəni, bunun qiyməti mənfidir. Mənfidirsə, nəyini mənfiyə vurub çıxardacaq. Pi-yə yaxınlaşır sağdan. Sinus x bölünsün, mənfi 2 kök altı 2, kosinus x bölü 2 yazaram. İndi pi-ni yerinə yazanda baxırıq, sürət 0, məxrəc 0, onda nə edərik? Lopta qaydasını tətbiq edərik. Yəni, sürət və məxrəcin ayrı ayaqda törəməsini davaram. Pi-yə yaxınlaşır sağdan. Mənfi kosinus x, burada da olar mənfi 2 kök altı 2, vırılsın 2-də 1, vırılsın sinus x bölünsün 2. Mənfilərimiz gedər. Kosinus da pi-də alacaq mənfi 1. Burada da olacaq, bu 2-lər gedir. Kök altı 2, burada da pi-ni gətirib yerinə yazan pi bölü 2, burada da 1 alınır. Yəni, alındı nə? Mənfi 1 bölünsün kök altında 2. Baxırıq ki, cavablar da irəsən altdan azad edə bilər məxrəci. Eləyər cavabımız mənfi kök altı 2 bölünsün 2. Yəni, B variantı. 15 nömrəli tapşırıq. Yenə eyni tipli sualdır. Limit x yaxınlaşır pi-yə sağdan. Sinus 2x bölünsün 2, 1 plus kosinus x. Bərabərdir. Birbaşa sadələşdirmə aparıb yazacağım. Limit x yaxınlaşır pi-yə sağdan. Yuxarıda sinus 2x-a dəyməyə bu qolduğu kimi qalsın. 2 kök altı 2. Baxın, burada olacaq kosinus x bölünsün 2 modulda yenə. Bəyaqları, yəni 14 nömrəli tapşırıqla 15 nömrəli tapşırıqdakı məxrəclər eynidir. Ona görə elə birbaşa yazdım. Sonra limit x yaxınlaşır pi-yə. Yenə dediyimiz kimi 2 kök altda 2. Burada da mənfisi ilə çıxacaq. Yazacaq ki, kosinus x bölü 2. Burada da sinus 2x. Yenə baxırıq 0 bölünsün. 0 qeyri-müəyyən deyə alındığına görə eynirəm. Sürət və məxrəcin ayrı ayaqda törəməsini tətbiq edirəm. Limit x pi-yə yaxınlaşır.
Gətirib yerinə yazıram. 2 kosinus, tərəməsini tapaq sonra. Burada mənfi mənfi deyə müsbət eləyəcək. Sinus x bölü 2, bir də burada 2 də 1 var. Çünki x bölünsün 2-nin də tərəməsini tapırıq. Bunlar gedər. Kosinus 2 pi də 1 alır. 2-yə vururam 2. Burada pi bölü 2-də sinus 1 alır. Aşağıda da kök altı 2. 2 bölünsün kök altı 2. Və belə şəkildə də verməyiblər cavabı. Bu da olar kök altı 2. Doğru cavabım 15-də də A variantı. Keçək 16 nömrəli tapşırığa. Deyir ki, y bərabərdir fx funksiyası üçün limit x yaxınlaşır 4-də sağdan fx bərabərdir 5-də. Limit x yaxınlaşır 4-də soldan fx bərabərdir 4-də. İndi baxırsınız ki, 4-də sağdan yaxınlaşdıqda 5 alınır funksiyanın limiti. 4-də soldan yaxınlaşanda isə 4 alır. Birincisi, bu funksiya kəsiləndir. Bu bir. Niyə görə kəsiləndir? Çünki baxırıq ki, yəni, məsələn, deyək ki, qrafikimiz belə bir şeylə olsun. 4 burada yerləşsin. 4-də yaxınlaşanda belə 4 alır. Məsələn, sağdan yaxınlaşanda isə 5 alır. Təbii ki, də burada arada məsafə qalıb da, yəni qırılma olub ki, təmiz qırılmadan başqa qopma olub. Aralarında ciddi məsafə var, çünki 4 ilə 5 arasında, yəni 1 vahid kimi fərq var. Ona görə, əslində 4 ilə 5-in arasında sonsuz sayda ədəd vardır, amma yəni qopma olub burada, kəsiləndir deyə bilərik. Limit varmı 4 nöqtəsində? Xeyr, yoxdur. Yəni, sağ-sol limitlə bir-birinə bərabər deyilsə, onda limitin olduğundan danışmırıq. İndi baxıram şərtlərimə. Deyir ki, F4-də 5 alır. Xeyr, F4-də 5 almır. Həm 5 ala bilir, həm 4 ala bilir. Yəni, bunun üçün bir şey deyə bilməli. Bir yanlışdır, üst də yanlışdır. Amma ikinciyə baxıram. Deyir, x bərabər 4 nöqtəsində, y bərabər de fx kəsiləndir. Bəli, doğru deyir. Kəsilməz olması üçün sağ-sol limitlə bir-birinə bərabər olmalı idi. Yalnız 2 də doğru olan doğru cavabım C variantı olar. Keçən 17 nömrəli tapşırıq. Baxırıq ki, f, y bərabərdir, f, x, x funksiyası bütün ədoxunda təyin olunmuş kəsilməz funksiyadır. Bizə f, x, minus 2-ni verib ki, 2-yə bərabərdir. Yəni, bu, demək ki, yəni, bütün ədədlər üçün, burada yazdım, x-in bütün ədədlər üçün nə idi? 2 idi qiymətləri, x kvadrat minus 3-ün də 3-ə bərabər olduğunu verib. Yəni, bu da sabit bir ədəddə, yəni, istənilən qiyməti yazsam x-in yerinə. Birində fx funksiyası üçün 2, jx funksiyası üçün də 3 olduğunu ala bilərik. Bizə indi nə verib? Limit x yaxınlaşır 6-ya. Baxırıq ki, 6-ya yaxınlaşanda bizə lazım olur f8 üzərində j2. j6. Elə burada nə olacaq? f8-də də 2 almış olacaq. 2 üstü 3 eləyər 8. Doğru cavabım D variantı. Çünki sabit bir ədədə bərabər olub bu. Keçək 18 nömrəli tapşırığa. Fx bərabərdir. Kosinus x vurulsun, kosinus x üstə gəlinsin 1 dərəcə və bu şəkildə davam edir və sonda da kosinus x-in üzərinə 125 dərəcə gəliblər və bizə deyir ki, limit x-imiz 20 dərəcə yaxınlaşır. Baxın, 20-ni gətirib burada yerinə yazanda, burada elə bir dərəcə vardır ki, 80 dərəcə üzərinə gəlir. 20 dərəcənin Daha doğrusu, deyək, 70 dərəcə gəlir üzərinə. 20 dərəcənin üstünə 70 dərəcə gəlindir. Kosinus 90 dərəcə eləyir. Kosinus 90 dərəcəni 0 alır. Yəni, bu əslində 0-a gedir fx hissəsi. Limit x, yəni bu getmir 0-a, sadəcə limitdə yerinə yazanda gedir. Fx üstə gəlinsin 2. Bu 0-a gedəcək üçün qalır nə? Sadəcə 2. Doğru cavabım olar D variantı. Sonra 19 nömrəli tapşırıqa baxaq. Limit x yaxınlaşır mənfi 2-yə, fx burada 4 alır. Nə deməkdir? Yəni, f mənfi 2-də 4 alırmış. İkinci üçün yazsam, jx funksiyası üçün. Mənfi 1-i getirib yeni yazılanda, j0-ın da 3 olduğunu görürük. Baxın, bu qiymətlərimiz bizdə var. İndi limitə baxıram. Limit x yaxınlaşır 0-a. Kök altına yazılır. F 0-ı yerini yazılanda burada mənfi 2. Burada da j0 üstə gəlinsin 6 qiymət olmuş olur. Və bu, verilən qiymətləri gətirib yerinə yazanda yuxarıda 4, aşağıda isə 9, kök altında 4 bölü 9-dan da 2 bölünsün 3 olaraq yazaram. Doğru cavabım 19-da A variantı və nəhayət 20 nömrəli tapşırıqa baxıram. Bütün ədəd oxunda təyin olmuş y bərabərdə fx və jx funksiyaları üçün limit x yaxınlaşır 2-yə sağdan f 6 bölünsün x minus 5 bərabərdir 14. Baxıram ki, məndə fx, jx-dan danışıldığı halda f 6 bölünsün x minus 5 funksiyası verib. İndi baxaq görə burada 2-yə sağdan yaxınlaşma nəyi göstərir? Baxın, 2-yə sağdan yaxınlaşmanı bura gətirib yerinə yazan. Düzdür, bu funksiya üçün biraz fərqli anlayış ortaya çıxır.
Amma yenə də ümumi olaraq götürmək olar cavabı. 6 bölünsün, 2-yə sağdan yaxınlaşır. Məsələn, deyək ki, 3 olsun, 2 olsun. 2-dən 5 çıxardıram, eləyir mənfi 3. Gətirib yerinə yazıram, olur nə bu? Mənfi 2. Sonra, məsələn, 3 qiymətini yerinə yazsam, 6-nı bölsəm mənfi 2-yə, eləyəcək mənfi 3. Nə olur? Onda biz bunu yazırıq ki, limit x yaxınlaşır. Neçə alındı birincidə? Mənfi 2-yə soldan. Mənfi 2-yə soldan. Fx-im nə olur? 14 olur. Düzdür, burada biraz fərqli qiymətlər alınır. Amma sadəcə indi burada misalı belə verə bilər deyə biz bunu yazacaq. Tam olaraq fx funksiyası üçün bu ödənmir. Jx funksiyası üçün amma ödənir. Limit ikincisinə baxıram. Jx funksiyasına baxaq. X yaxınlaşır mənfi 2-yə soldan. Və jx funksiyasını bizə verməyir, baxaq. Olsun, içərisində verib oradan taparaq. Gətirin burada hesablayın. Limit x yaxınlaşır mənfi 2-yə soldan. Burada yazacağım ki, mənfi 2-yə soldan yaxınlaşanda demişdik ki, fx-imiz 14 alınırdı. Gətirin, elə yazalım. 14 üstə gəlsin. 4, j. Burada yazmalıyam ki, mənfi 2, amma soldan yaxınlaşmanı nəzərə almalıyıq. Bərabərdir 30. Buradan 4j, gəlin buna bir dənə t deyim. 4t. Bərabərdir. 30-dan 14 çıxardaram. Eləyər 16. T-ni aldım. Burada 4. T nə idi? J mənfi 2-yə soldan yaxınlaşma idi. İndi aşağıdakına baxıram. Limit x yaxınlaşır mənfi 1-ə soldan. İndi j x minus 1 funksiyası verir. Amma bizdə j x var əlimizdə. İndi baxaq görə bu mənfi 1-ə soldan yaxınlaşma nədir? Mənfi 1-i gətirib yenə yazanda, aydın məsələ ki, burada mənfi 2 alınır. Amma görə indi soldan mı yaxınlaşır, yoxsa sağdan mı yaxınlaşır? Məsələn, 0 yazsaydı, mənfi 1-ə soldan yaxınlaşma, mənfi 1-dən sonra gəlir, daha doğrusu, mənfi 2. Mənfi 2 yazsaydıq, olacaqdı neçə? Mənfi 3. Mənfi 4 yazsaydıq, mənfi. Yəni, yenə də mənfi 2-yə bu soldan yaxınlaşmış olacaqdı. Mənfi 2-yə soldan yaxınlaşmış olacaqdı. Yəni, görsünüz, jx funksiyasının tamamilə ödəndi, amma fx funksiyası üçün tamamilə ödənmir. Çünki müəyyən aralıq üçün fərqli qiymətlər ala bilir. Məsələn, müsbət qiyməti üçün müsbət qiymət ala bilir. Ona görə deyirəm. Ola bilsin, yazanda onu nəzərə almayıblar. J mənfi 2-yə soldan yaxınlaşan qiyməti də nə almışıq? Biz 4 almışıq. Doğru cavabım eləyər. B variant. Əslində, bunu deyim ki, belə yaza bilərdi. Limit x yaxınlaşır mənfi 2-yə soldan. Jx funksiyası və bunun da biz qiymətini nə almışıq? 4 almışıq. Yazılışı bu cür olmalıydı. Test 6-nın sonuncu sualı idi. Dinlədiyiniz üçün təşəkkürlər.